Naxçıvandan daha bir xəbərimiz var. Dövlət Məşğulluq Agentliyinin təşkilatçılığı ilə burada əmək yarmarkası keçirilib. Yarmarkaya 100-dən artıq özəl və dövlət müəssisəsi qatılıb. İşsiz və iş axtaranlara 1000-ə yaxın vakant iş yeri təqdim edilib. İşsiz və iş axtaranlar üçün Şabranda da əmək yarmarkası keçirilib. İş axtaranlara regionda fəaliyyət göstərən 14 işə götürən tərəfindən 113 vakansiya təklif edilib. Boş iş yerləri daha çox rayonun əmək bazarının tələbatına uyğun olaraq ticarət, turizm, aqrar və tikinti sektoruna aid olub. Bu vakansiyaları təqdim edən işə götürənlərin 8-i özəl, 6-sı isə dövlət sektorunu təmsil edib. Təqdim edilmiş vakansiyalar üzrə demək maaşlar 345 manatdan 2000 manata qədər təşkil edir və daha çox daha yüksək əmək orta və orta ixtisas və ali təhsil tələb edən vakansiyalardadır. Burada isə orta əmək 600 min maaş arasında təşkil edir. Sabirabad